Mənə köməklik eləyin. 7 aydır bu ödənişi eləyə bilmirəm, evyəsini bizi çıxardı. Kanalımıza müraciət edən hərbçi yoldaşı Rəmziyə Cəfərova bildirir ki, 4 övladı ilə birlikdə çətin durumda yaşayır. 7 aydır evin kiraya pulunu verə bilmədikləri üçün ev sahibi onlardan evi boşaltmalarını istəyib. Vətəndaş əlavə edir ki, 2 azyaşlı körpəsi ürək qüsurludur. Qız övladının isə ayaqlarında problem olduğundan 2 dəfə əməliyyat olunub. Vətəndaş kanalımız vasitəsilə imkanlı şəxslərə müraciət edir. O, ailəsinə maddi yardım edilməsini xahiş edir. Kirayada qalıram, 7 aydır buranın ödənişini edə bilmirəm. Kirayə gəlsə də mənə yanvar ayının 5-inə kimi vaxt verib ki, evi boşaldım. Mən 4 uşaqla indi hara gedim. Bu əkiz balalarım ürək qüsurludurlar. Neçə ildir ki, bunları ilə müalicə edirəm. Nə həkim deyib ki, hələ biraz gözləsin, ondan sonra baxay, nə olur. Mən də hələ müalicəsini edirəm, bunlar olandı, vaxtı da bunlara görə kredit də götürmüşəm. Yoldaşımın maaşından kreditini tuturlar. Bu qızım da 2 dəfə əməliyyat olunub. Yəni, hal-hazırda da ki, ayağı tutulur, uşağın uşaq yeriyə bilmir, pləkanı qalxa bilmir. Yəni, xahiş edirəm ki, mənə köməklik eləyəsiniz. O qədər yoxdur balalarımı yedizdirim. Sizdən bir Azərbaycan xanımı kimi, bir hərbiçi ailəsi kimi kömək istəyirəm ki, mənə köməklik eləyəsiniz. Qışın bu oğlan çağında qoy mənim balalarım da küçələrdə qalmasın. Bu soyuqda mən 4 balayla hara gedəcəm. Xahiş edirəm ki, imkanlı qardaşlardan, bacılardan kimin nəyə imkanı yetərsə mənə köməklik edin. Sizdən xahiş edirəm. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu